3. test squad mellesinde cevap görüşünde Kipr çempionu Apoel'i kabul edir. Start heyetlerle tanış olarak başlayırıq Qarabağdan. Kapıda nömrə 13 Wagner, 3 Ailton, 4 Rahil Məmmərov, 5 Maxim Medvedev, 6 Simeon Slavçov, 8 Michel, 9 Jaime Romero, 11 Mahir Əmirəli, 14 Rəşad Sadıqov. Чемпионымызın капитаны 17 Абдулла Зубир, 20 Ричард Алмейда. Команданың баш мәчси Курбан Курбановды. Бу матча башладык. Уғурлар Азербайджан, уғурлар Карабах, матч башланды. Бу шекилде топу кабул эдир. Зубир Чарба Мейдачасында да артык Зубир алда жаракеттер өтүрмө дейилди бу. Табий ки өтүрмө düşünmüş да алынбады. Hücum devam eder. Maxim Medvedev. Kevin Lafras. Topu ayak koyur. Top kapı xəttindən çıxır. Güc zərbəsini yerinə yetirəcəyi. Zubir irəliyir. Qarşıda boşluq var. Alacaq hərəkətlər. Ötürməsini edir. Ailton. Ailton. Mahir. Topa toxuna bilmədi. İstədiyi kimi hücum devam edəcək. Slavçev. Slavçev. Maxim Medvedev. Germe meydançta daha bir ötürme. Kapıya zerbe. Mahir Əmirəli. Top kapıdan geçseydi belki de Qarabağın avrakubuklarda bu en güzel golün şahidi olabilirdi. Ehsen Mahir devamı da böyle gelsin. Bir daha izleyelim. Çok yakışı zerbe alındı. Ama bu defeki zərbəsi çok heyif ki uğursuz oldu. Çatır. Derhal kapı karşı ötürme, kapıya zərbe. Wagner yerindədir. Çok tehlikeli hücumuydu. Ve 52 zərbəni indiren futbolcu Roman Bejaktis. Slovenyalı oyuncu birinci oyunda iştirak etmirdi. Thomas Doll. Zərbəsi edir. De Vicenti. Topu kabul etdi. Ama burada Michel topu aldı. Sonra da itirdi. İndi. Rəqibe zərbə vurmağa imkan vermiyor. Bir səhv. Bax, belə bir fəsadlara gətirib çıxarıb. Qaydanı kim pozdu? Deyəsən, Rəşad. İşarə gəlir, De Vincenti. Wagner! Yox. Texnika hesablanmış bir zərbə idi. Çox soyuqqanlı bir şəkildə De Vincenti bu zərbəni yerinə yetirdi. 34-cü dəqiqədə hesabda geri düşdü. Amma hətta bu hesab, hazırda Qarabağı növbəti mərhələnin iştirakçısı edir. Çünki səfərdə 2 gol oynamaq lazımdır. Top itirilir. 5 əf topladı. Qapı qarşısına ötürmə və qapımıza zərbə. Dərhal topu itirən kimi qapımız qarşısında. Bax, bu cür təhlükəli vəziyyət yaranır. Hissiyyatı burada onu aldatdı. Amma indi Mahir öz səhvini düzəldə bilər. Mahir əhsən, Lafrasla topalı. Mahir cərbə meydançasındadır. Hə, Mahir. Birinci hissəni başa vurur. İlk 45 dəqiqə çox gərgin keçdi. İlk 45 dəqiqədə qol buraxdıq. Amma bu elə heç nə demək deyil. İki oyunun nəticəsinə əsasən hesabı 2-2-dir. Və səfər qol daha yaxşı. Başladı. Gəl dərhal. Heyətlərə nəzər salaq Qarabağ. Kapitan Wagner, Ailton, Rahil Məmmərov. Matic, Matic, El Tamari kapımıza zerbe uzakta. Wagner daha sonra ise kapı tiri. Wagner daha sonra ise kapı tiri. De Vincenti. Bir defa dikkat merkezde düşür ve indi dubul müellifi olabilirdi. Zerbe o kadar kuvvetliydi.
ne serpe yollarım yollarsın. Ben gibi topa hediye edeceydi. Ailton. Bu da Lofmans'a değen top. Hello yok idi. Açıp. Maxim Medvedev. Slavchev. Simeon Slavchev. Əsasən artıq Apoel öndədir. Və Qarabağ indi mütləq bir qol vurmalıdır ki, oyun əlavə vaxta getsin. Yoxdur, Michel idi bu, üzr üstə. Almeida. Ailton. Dəli Çintana! Yox. Bu qapıya birbaşa zərbə idi və zərbə hədəfdən yan keçdi. Zərbədən sonra top hədəfdən yan keçdi. Bir daha izləyirik. Yaxşı düşünülmüş bir hücum idi. Əslində, ne etsinler bunu etmeye çalışacaklar. Yakolis laptop meydanı terk edir. Linus Valenius'un bu zərbəsindən sonra ama yok hakimi hiç əlavə edemedi demiyorlar. Beləliklə Daniel Sibert öz final fikrini səsləndirir. Doğma meydanda 1-2 hesabıyla uçan Kipr çempionu Bakıda layiqli